Sən mənim olacaqsan. Sən məni sevməsən də, mən səndən əl çəkməyəcəm. Başa düşürsən. Nənəsi qurban balasına. Ye görüm, ye görüm. Yəsən, bəd tez böyüyəcəksən. Sabahın xeyir, ana. Sabahın xeyir, qızım. Axşam ona səs güydü, hə? Heç, Fikrət biraz əsəbləşmişdi. Niyə? Sən nə söz soruşun? Niyə siz özüm deyəcəm? Sənin mənə aldığın bu gəlin artıq məndən oğurluq eləməyə başlayır. Nə? Oğurluq? Çeyrəm? Həh! Sənin gəlin artıq oğurluq eləyir. Fikrə, bu nə sözdür danışırsan? Bu nə rüsvayçılıqdır? Hə? Ceyran, düz deyir? Hə, anam, düz deyir. Amma mən oğurluğu nə anam üçün, nə də atam üçün eləməmişəm. Hikmətin ehtiyacı var idi. Axşam biraz borc istədi. Fikrət də vermədi. Neyini, mürəyim götürmədi, məcbur oğurluq əl attım. Qızım, sən qardaşların işinə qarışma. Deməli, Fikrətin bir bildiyi var ki, verməyib. Ana, Hikmətin uşağı xəstədə axı. İndi sən Allahın işinə qarışırsan, öz işinlə məşğul ol. Onda həkimlər nəyə lazımdır, anam? Onların savadı, biliyi nə məndə, nə sizdə, nə Fikrətdə yoxdur. Deyəsən, sən çox danışdın, ha? Oğlum. Geçəli. Salam. Bir dəqiq olar sizi. Aleyküm salam. Buyurun, sizi eşidirəm. Bizə Fikrətin evi lazımdır.
Kimsiniz siz? Narahat olun ben, dostları. Hoş gelmişsiniz. Sağ olun. Yorgunlar siz, gecen eve dincelin. Hele ben de eve gidirdim. Soldan ikinci kapı. Yakışı. Sağ olun. Teşekkür ederim. Bala, oğul, hara aparırsan beni? Həkimə ata. Mən yaxşıyam, bala. Niyə aparırsan? Yox, ata. Səhərə qədər yatmamışsan, mən sənə fikir verirdim. Elə, bir neçə gündür mən də sizə fikir verirəm. Neyniyim ata, neyniyim? Bacarıb bilmirəm yoldaşımla. Deyir bu evdə ya mən qalacam, ya atam. Əgər mən yoldaşıma get desəm, uşaqsız qala bilmərəm. Başa düş ata. Yaxşı oğlum, apardığın yerə apar məni. Görün mən uşaqsız qala bilirəm. Ata, artıq mən uşaq deyiləm, böyümüşəm. Oğlum, sən hələ də bələkdəsən. Sən hələ də qucağındasın. Sənin bir yerin ağrıyanda mənim canım ağrıyır, canım. Neyniyim ata, neyniyim? Özün mənə bir yol göstər. Heç bir ata öz övladının pisliyini istəməz. Apar, apar ürəyində tutduğun yerə, apar. Ne olub ki?
Tək oturmuşsan. Atamın çəkdiyini çəkirim, dost. Nə? Başa düşmürəm. Hə. Bir vaxtlar mən də atamı qocalar evinə qoymuşdum. Sonra? İllər sonra teleqram gəldi. Dedilər, atanız xəstədir. Dalıca getdim. Apardım evə. Səhərsi rəhmətə getdi. Bilirsən mənə nə dedi öləndə? Nə dedi? Dedi, oğlum, oğluna məni kimi tərbiyə vermə. Sonra? Sonra gülümsədi. Və dünyasını dəyişdi. Allah rəhmət eləsin. Salamu aleyküm. Sağ olun oğuz. Qardaşlar, yol gəlmişsiniz. Keçin içəri, çaydan, çörəkdən yiyin. Mən təklif eləmişəm. Sən get işinlə məşğul ol. Fikrət, əgər qonağa bir adam təklif edirsə, çəkinə bilər. O qonaq deyil. Sən qarışma. Yaxşı. Qabiliyyətli adamdır. Mən də pulları qabiliyyətdən qazanmışam. Yaxşı, nəyiniyək? Öldürə, yoxsa yarım can eləyə? Hələ ki, yarım can. Amma mənim maraqlıdır. Görəsən, qardaş-qardaşa bunu niyə eləyir? Mənə də maraqlıdır ki, sən o pulları hara xərcləyəcəksən? Aydındır. İşinə vaxt bitirir. Nə qədər tez olsa qədər yaxşıdır. Bu akşam qanı eləyir. Yaxşı. Thank you.
Ana! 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 Evime kim girip? Ne bileyim? Ne oldu? Neyse. Oğlu oğlu. Mənə niyə baxırsan, ana? Mən oğru deyiləm. Nə bilim, qızım? İnsanlar çiğirsi dəmi. Bugün ərinin cibindən oğurluq eləyən, səbax qaynının evindən oğurluq eləyər. Ana, Ceyran'a niyə şər atırsan? Ceyran'dan dünən mən pul istədim. Mən çağırdım onu. Yox, Hikmət, məni qorumaq üçün yalan danışma. Düzdür, səni mən çağırdım, pulu da mən təklif elədim. Yoldaşımın cibindən götürdüm, heç peşman da deyiləm. Yaxşı ki, peşman olmadıq bu boynumu alırsan. Ana, mən elə axşam da boynumu aldım. Səs güldü. Yenə nə oldu? Heç nə oğlum. Səbəhin xeyir. Ceyrandı da, yenə səsini atıb başına. Ana, Ceyran heç nə eləməyib. Niyə düşmüsünüz Ceyranın üstünə? Mən sadəcə evimə kim girib onu soruşdum. Hikmət, səhər-səhər sizin evdən Fikrəti çıxanda gördüm. Mən girib çıxmışdım. Nəsə olub? Səbəb. Hansı səbəb? Yaşadığın evi mən tikmişəm. Yadından çıxmayıb. Haçan istəyərəm girərəm, haçan istəyərəm çıxaram. Orası elədir. Amma mən sadəcə şəkil ramkasını yerdə sındığını gördüm. Ona görə gəldim anadan soruşam. Ola bilər ki, əlim deyib. Hə? Nədən qorxursan? Qorxursan ki, şəkilin ramkası sınar. Və sənin ailəni dağla. Başqa bir sözün var mənə? Var. Ceyrana şər atmağı yığışdırım. Mən də sənin qardaşınam. Ana, mən də sənin oğlunam. Ceyran sənin oğluna kömək eləmək istəyib. Nədir ki, qızım xəstədir. Özgənin qızı da olsa, yenə də məni düşündü. Çünki o da bir anadır. Amma doğmalarım heç bunu düşünmək istəmir. Yaxşı Fikrət. Tikdiyin ev də sənin olsun. Anam da sənin olsun. Gəlin. Allah pis gün göstərməsin. Amma bir pis günün olarsa, qardaşınam, yanındayım hər zaman. Ana. Mənimki də buraya qədər. Ailəmi də götürüm, gedim buralarda.
Özümə bir gün ağlamağa gedirəm. İstəmirəm. Qızım da qucağımda ölsün. Mənim səndən borc istəməyim Jalənin dərmanlarını almağı üçündür. Çox sağ ol, yox dedin. Kimə? Hə, ana. Bəs əşyalarını götürmürsən? Gələcəyə getmək üçün keçmişdən heç nə lazım deyil ana. Qurban çıxdı. Hazır olun. Kəndin ortasında? Yox. Biraz gedək. Sonra bir tünlük yer çatandır. Çıxarıq suna. Amma bir söz deyim. Qurban çox yaxşı insana oxşayır. Orası elədir. Amma bu pul hər nədən yaxşıdır. Əlbəttə. Pul yaxşında pis eləyər, pisi də yaxşı eləyər. Detər bəl, yavaşca arıqa seycəl. Bir də, Bakıya qaydanda maşını dəyişərsən. Yaxşı. Salam qurban. Adım Hikmətdir. Aleykum salam. Adətən mən qurbanlarıma qurban deyən müraciət eləyirəm. Məncə qurbanlıq ayında deyilik. Başa düşmədim. Nədən danışırsınız? Səndən bir balaca söhbətimiz var. Yaxşı. Gedək evə keçək. Oturaq, danışaq. Yox, sən bizlə geçəsən.
Görürsən, Cəbrail kişi, günlər keçmir. Mənə hələ bu da azdır. Həyatdır. Nə etmək olan? Bizim taleyimiz də belə yazılır. Düzdür. Amma mən bir yol taparım. Nə yolu? Mən buradan çıxaram. Necə? Niyə? Bir günlük olsa, övladlarımın qarşısına çıxıb deyərəm. Niyə məni buraxmısınız? Səbəbini bilim, sonra bura öz ayaqlarımla gələrəm. Məncə, icazə verməlilər buradan çıxmağa. Niyə icazə istəyirəm ki? Qaçmaq istəyirsiniz? Qoca vaxtı nə qaçmaq? Attım gedəcəyəm. Bağban gözəl saxlayır həyat bacanı. Bağbana verilən pul mənə də verilsəydi, qonşuları da bağı təb saxlayardım. Qohumdur bağban? Xeyr, qardaşı da. Sarıfatından qalmırsan, ha. Ceyran həmişə deyir ki, bağban sənə qardaşın kimi qulluq edir. Cəsədə yoxsa sağdır? Buradan aparanda heç kəs görmədi. Yaxşı, öldürən sonra dərədən atın aşağı. Qurban, necəsən? Nəyə görə buradayım? Bunu o dünyada qardaşından soruşarsın. Başa düşmədim. Hə, qurban, sən məni başa düşmədin. Bugündən sən həyatda olmayacaqsın. Çünki
öləcəksin. Qardaşın da nə vaxtsa o dünyada sənin yanına gəlsə, ondan soruşarsın. Qardaş, sənin qonaqların məni niyə öldürdü? Hə? Əvvəlam, Mücəlləlivi aldınsa vurmalısın. Bu bir. İkincisi, şükür Allaha ki, qardaşım sağdır. Üçüncüsü də... Elə bu dünyada olmuşkən, soruşum səndən. De görüm, səbəb nədir mən öldürmək evin? Ha? Ha, qurban, qurban. Sən çox qərib adamsın. Bilirsən, qurban. Onu da o dünyada qardaşından soruşarsın. Amma sənin bizə olan o münasibətlərin heç yadımdan çıxmır. Birincisi, səndən yolu soruşdu, bizə yolu göstərdi. Adam bildim. İkincisi də, ikinci görüşümüzdə bizi evinə dəvət elədin. Dedin ki, yol gəlmişsiniz, keçin, əyləşin, dincəlin. Öldürəcəksin, tez öldür. Bunlara ehtiyacım yoxdur eşitməyə. Amma sənə bir sual verim, qurban. Sən bunlardan hansını seçərdin? Əlbəttə ki, pulu. Can Polat. Nə danışdırırsan bunu? Vaq gedir. Öldürək, çıxak gedir Bakıya. Eşdirsən, vaxtdan gedir. Son istəyim var. Var. Nə? Son istəyim, elə bu səninlə son görüşüm olsun. Bu qədər. Hə. Əgər səninlə bir də görüşsəm, səni evə yox, başqa yerə aparacam. Alçaq. Sən çox ağır söhbət elədin. Bilirsən, başqa ölkələrdə heyvanlara daha çox qayğı çəkdilər. Niyə də bizdə olmasın? Niyə? Elə demə. Bizim kənddə də heyvanlara qarşı qayğı çəkdilər. Unutdun? Nə gözəl qarşıladım sizi. Əgər qarşılamasaydım, bax, meşələri qalardınız. Bunun səs əsərləşdirir mənə. Vurumunu çıxak gedək Bakı. Mən də istəyirəm heyvanlara qayğı keş olan. Meşədə o qədər az heyvanlar var ki, qoymanda sən onlara yem eləyim, həm sənə yaxşılıq eləmiş olaraq.
bizi yaxşı qarşıladığına görə. Həm də heyvanları. Zampolat, sən vurmuşsan bunu? Yox, qoy heyvanlar bayram eləsin. Bəs Fikrətə nə deyərik biz? Fikrətə? Fikrət, niyə belə elədən? Onu da o dünyada qardaşından soruşarsın. Fikrət, mən sənə qardaşlıqdan başqa nə eləmişəm, hə? Səhvin varsa, deyərdin, səhvimi düzəldərdin. Axı, xəstə uşağım var. Əgər mən onun yanında olmasam, o ölər. Onur Allahım, kömək elə mənə. Yaxşı. Mənə yox, uşağıma kömək elə. Tək qoyma onu. Onun məndən başqa heç kimə yox. Anasını da sevir, amma məni daha çox istəyir Allahım. Məni çox istəyir. Nə olar, bizə ayırma. Kömək elə, Allahım. Kimsən sən? Ənvərin qızıyam, Hikmət əmi. Əş! Ailədə bir şərəfsiz varsa, o demək deyil ki, bütün ailə şərəfsizdir.
Əgər mən yerimdən qalxaramsa, sən yerin dibinə girəcəksən. Danışığına fikir ver. Öz gözlərimizlə gördük. Sənin o hayasız qardaşın mənim qızımı qucaqlamışdı da.